Bismillahirrahmanirrahim. Aziz mötəbər Müslüman bacı və qardaşlarımız, əziz həmyerlilərimiz. Bugünkü ziyarətimiz Məhsula rayonunun bir Qurbana kəndindədir. Şəhid Pirədev Yusif Hüseyin kişinin oğlunun evindəyik. Şəhidimiz rayonumuzda 170 şəhiddən 3-4 nəfər var ki, gənc yaşlarında 15 yaşında evdən qaçıb könüllü olaraq Qarabağa yollanan şəhidlərimizdən biri də bu şəhidimizdir. Masanın üstündə gördüyünüz kimi şəhidimizin belə deyə xatirəsini əbədiləşdirilməsi üçün ondan qalan əşyaları anasının ayıb atalar qoruyub saxlamışdır. Şəhidimizin fotosudur. Şəhidimizin fotolarıdır, şəhidimizin olaraq bel kəməridir, şəhidimizin indi yəni, anası olduğu üçün mağazinə icazə verir də, boş mağazinində bu qorunlu cinayətdir, mağazindir. Şəhidimizin sunqasıdır, şəhidimizin belə deyək, papağıdır, şəhidimizin öz ətri olan paltarlarıdır, şalvarıdır. Köynəyidir ki, anasının neçə il olmasına baxmayaraq qoruyub saxlamışdır. Allah da şəhidlərimizi İmam Hüseynlə məşhur eləsin inşallah.